axşamınız xeyir. Avqust ayının 25-inə olan hava məlumatını izləyirsiniz. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə, Respublika ərazisində bəzi yerlərdə arabir leysan xarakterli yağış yağacağı, şimşək çaxacağı gözlənilir. Ayrı-ayrı yerlərdə güclü olacağı, dolu düşəcəyi ehtimalı var. Gecə və səhər bəzi rayonlarda duman olacaq. Şərq küləyi ayrı-ayrı yerlərdə arabir güclənəcək. İndi isə bölgələrimizdə olan hava durumu ilə tanış olaq. Naxçıvanda temperatur gecə 18-23, gündüz 32-37 dərəcə isti arasında dəyişəcək. Şərqi və qərbi Zəngəzurda hərarət gecə 10-15, gündüz 15-20 dərəcə olacaq. Göyçə mahlında gecə 13-15, gündüz 18-20 dərəcə isti olacağı bildirilir. İrəvanda termometrlə gecə 20-23, gündüz müsbət 27-30 dərəcəni göstərəcək. Qarabağ, həmçinin Daşkəsən-Gədəbədə temperatur gecə 11-16, gündüz 18-23 dərəcə isti arasında dəyişəcək. Qazax, Tovuzaq, Səfada gecə 20-24, gündüz müsbət 28-33 dərəcə isti olacaq. Mərkəzi ara rayonlarında havanın temperaturu gecə 20-25, gündüz müsbət 27-32 dərəcə arasında dəyişəcək. Şəki-Zaqatala bölgəsində gecə 11-22, gündüz 25-30 dərəcə isti olacaq. Dağlıq Şirvanda termometrlə gecə 20-25, gündüz 27-32 dərəcə istini göstərəcək. Qubaxaçmaz bölgəsində gecə 17-22, gündüz müsbət 25-30 dərəcə olacaq. Lənkəran-Astara bölgəsində hərarət gecə 19-23, gündüz 27-32 dərəcə isti arasında dəyişəcək. Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, arabir tutulacağı, gün ərzində bəzi yerlərdə arabir yağış yağacağı gözlənilir. Yarımadanın bəzi yerlərində qısa müddətli leysan xarakterli olacağı ehtimalı var. Şimal-qərb küləyi gecə və səhər arabir güclənəcək. Havanın temperaturu gecə 20-25, gündüz müsbət 27-32 dərəcəni göstərəcək. Gəncə şəhərində havanın arabir yağışlı olacağı gözlənilir. Gecə 22, gündüz 31 dərəcə isti olacaq. Hava haqqında məlumatdan xəbər tutduz və sonda qeymimə görə Gəncə şəhəri Nizami küçəsi imişdə yerləşən Bipaus mağazasına öz təşəkkürümü bildirirəm. Sağ olun, salamat qalın.